Salam, hörmətli həmvətənlər, hörmətli prezident, hörmətli millət vəkilləri. Allah təala bizim Ali Baş Komandan, hörmətli prezidentimiz İlham Əliyevin Allah canını sağ eləsin ki, bu Azərbaycan xalqına bu sevinci yaşatdı. Bütün işğal altında olan torpaqlarımız azad oldu. Allah bizim xalqımızın canını sağ eləsin. Allah Teala bizim prezidentimize ömür versin. Değerli hemvatanlar, değerli dostlar, değerli Azerbaycan halkı, başta değerli prezidentimiz İlham Aliyev. Biz Azerbaycan halkı olarak ve de birinci grup Qarabağlıyam. Sizi canla başla tebrik ediyorum ki siz bu Azerbaycan halkına bu sevinci yaşattınız. Çox şükür Allah'ın böyüklüğünə ki, Azərbaycan xalqı bu sevincdə, bu güllərdə, gülər üzdə yaşaya bilir. İndi inşallah Azərbaycandan bizim xalq öz yurt yuvalarına qayıdacaq. Biz buna əmin edirik ki, bizim prezidentimiz Azərbaycan xalqını gözü yolda qoymayacaqdır. Biz həmişə öz prezidentimizdən razıyıq. Allah bizim prezidentimizə dəyməsin. İndi keçək bizim Azərbaycan Respublikasında millət vəkillərinə və də Azərbaycan Respublikasında icra başçılarına deyiləsi bir iki kəlmə sözlər var. Mən xahiş edirəm buna elə ki bizim prezidentimiz də diqqət eləsin, bizim millət vəkilləri də diqqət eləsin. Hörmətli ziyalılar və hörmətli millət vəkilləri. Mən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüşmüşəm 1992-ci ilin may ayının 18-də gözümü itirmişəm. Birinci qrup Qarabağ qaysiyəm. Mən də 20 ildir ki Azərbaycan Respublikasında Bakı şəhərinin Nizami rayonunda kirayə yaşayıram. Evim yoxdur. Bütün qurumlara, bütün icra başçılarına, bütün rezident aparatında, bütün rəhbərlərə müraciət elədim ki, mənə boş torpaq sahəsini verilməsi barədə köməklik göstərsinlər. Buna heç kim baxmadı. Hörmətli prezident və hörmətli millət vəkilləri. Mən sizdən hamınızdan xahiş edirəm. Mənə dəstək olasınız, mənə köməklik göstərəsiniz. Çünki mən bu xalq üçün, bu xalqın gələcəyi üçün Allah bizim şəhidlərimizə rəhmət eləsin. Allah bizim qazilərimizin canını sağ eləsin. Biz canımızı qoymuşuq. Ancaq bugün üçün mən kirayə yaşamalı deyildim. Burada mənim kimi insanlar çoxdur və də bizim kimi insanlara köməklik eləməlidirlər. Demək, 2019-cu ildə bizim prezidentimiz keçmiş ulu öndər Heydər Əliyevin, Allah rəhmət eləsin, mərhum Heydər Əliyevin mayın 10-da məzarı üstünə məktublar da qoydum. Buna baxmadılar cənab prezident. Mən xahiş edirəm cənab prezident, məni qəbul edəsiniz. Mənim sizə yaxından deyiləsi sözlərim var. Mənə dəstək olmağınızı və də mənə kömək göstərməyinizi xahiş edirəm cənab prezident. Allah sizin atanıza rəhmət eləsin. Allah sizin canınızı sağ eləsin ki, siz bu xalqa bu sevinci, bu gülər üzlüyü yaşatdınız və də Azərbaycan xalqını sevindirdiniz. Cənab prezident, ölkə başçısı, bizim liderimiz, bizim Ali Baş Komandanımız İlham Əliyev. Biz sizinlə fəxr edirik. Biz sizinlə qürur duyuruq. Mən sizdən xahiş edirəm, cənab prezident. Məni qəbul edəyin. Mən Azərbaycan vətəndaşıyam. Mən Azərbaycan pasportunu daşıyıram. 20 ildir də ki, mən Bakı şəhəri, Nizami rayonu, Cəmşid Naxçıvanski 6 ev 62-də qalıram. Kirayə yaşayıram, ailəliyəm, 2 övladım var. Demək, 20 il ərzində də mən müraciətlər elədim bütün rəhbərliklərə, bütün nazirliklərə. Hətta bizim ulu öndər Heydər Əliyevin məzarının üstünə yazılmış
Ulu Önder Heydər Əliyevin adına məktub da qoydum. Bütün məktublar da var idi. Bütün nazirlərin, bütün icra başçılarının adına var idi. Buna baxımsızlıq göstərdilər, baxmadılar. Və də bildirdilər ki, Azərbaycan Respublikasının prezidenti sərəncam imzalayıb 2008-ci ildə dövlət və bələdiyyə mülkiyyətində olan torpaqlar hərraz və müsabiqə yolu ilə satılır. Mən prezidentimizdən xahiş edərdim ki, mənə Heydər Əliyev fondundan kömək göstərsinlər, mən gətirim verim icra başçısına. İcra başçısı da yəqin ki, o pulu gətirib verər. İndi müəyyən bir qurumlar var onlara ki, onlar da mənə kömək göstərər ki, həmin o boş torpaq sahəsini mənim adıma keçirsinlər. Mən də öz şəraitimi qura bilərəm. Cənab Prezident, Allah sizin atanıza rəhmət eləsin. Allah sizin canınızı sağ eləsin. Biz Azərbaycan xalqı olaraq sizinlə fəxr eləyirik. Sizinlə qürur duyuruq. Siz yenə deyirəm, Azərbaycan xalqına bu sevinci yaşatdınız. Biz hamımız sizə minnətdarıq. Azərbaycan xalqı olaraq siz Azərbaycan xalqına belə sevincləri yaşatdınız. Cənab Prezident, mən sizdən xahiş edirəm ki, məni qəbul eləyəsiniz, mənə öz köməyinizi göstərəsiniz. Mən ta gedəcək başqa bir yolum yoxdur. Müraciətim ancaq sizədir, cənab prezident. Mən sizdən xahiş edirəm, məni qəbul eləyəsiniz. Bütün işğal altında olan torpaqları siz Azərbaycan xalqına qaytardınız. Bizim bayraqlar Azərbaycan Respublikasında bütün rayonlarımızda dalğalanır. Mən xahiş edirəm sizdən məni qəbul edib mənə köməklik göstərəsiniz, cənab prezident. Mənim telefon nömrəm 070 396 3963-dür. Kimə də müraciət edirəm, cənab prezident, baxmırlar, baxımsızlıqdır. İcra başçıları vapşe bu işlərə baxmır. Deyər ki, kimə şikayət edirsən, elə. Nizami rayonunda da, demək, 2019-cu ildə sizin atanızın məzarına məktub qoyulandan sonra prezident aparatının rəhbərliyindən bildirildi ki, torpaq sahəsini mənə verilməsi barədə sərəncam imzalanmışdı. O sərəncama da Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov da buna baxmadı. Nizami rayon icra başçısı da baxmadı. Nizami rayon bələdiyyəsi də baxmadı. Mən sizdən xahiş edirəm, cənab prezident, məni qəbul edib yaxından görəsiniz. Yaxından baxasınız ki, mən hansı bir vəziyyətdəyim, mənim sizə yaxından deyiləsi sözlərim var. Mən bir daha son deyərək öz xalqıma dərin təşəkkürümü bildirirəm. Başqa prezidentimizin sevə-sevə, qucaqlaya-qucaqlaya ona dərin təşəkkür edirəm ki, Azərbaycan xalqına, Azərbaycanın belə gənclərinə, Azərbaycanın ziyalılarına, Azərbaycanın ağsaqqallarına belə sevinc, belə qürur, dəyərli bir yaşatdınız ki, sevinci yaşatdınız ki, siz işğal altında olan torpaqları Azərbaycan Respublikasının ərazisinə qaytardınız və da Azərbaycan Respublikasını həqiqətən də sevirdiniz. Bu gün Azərbaycan xalqı bayram edir. Mən bu bayram münasibətilə Laçınımızın geri qaytarılması barədə bütün Şuşa, Ağdam, Füzuli, Xocavənd və də Qubadlı, Zəngilan zonalarda hamısı Azərbaycana qaytarıldı. Mən sizə dərin təşəkkürümü bildirirəm, cənab prezident. Allah sizə can sağlığı versin. Biz sizin qabağınızda baş əyirik. Bütün xalq sizə minnətdardır. Mən də onun içində. Çox sağ olun, çox var olun. Hörmətiniz artıq olsun. Cənab prezident, mən sizdən xahiş edirəm. Mənə qəbul edib, mənə köməklik göstərəsiniz.